Salam dostlar. Mən Nəbat İslamzadə. Sizə bu gün artiklların istifadə olunmasından danışacağam. German artikl. Və bu dərsimiz Göy Üzlü Mörfədə Unit 71-də tapa bilərsiniz. Deməli, German artikl tək isimlərin qarşısında gəlir. Tək və sayılan isimlərin qarşısında, məsələn, burada cədvəlinin içinə baxaq. A dog təkdədir. German artikl istifadə olunur. A child, the evening, this party and an umbrella. Deməli, Burda the evening sözündə müəyyənat kıl istənilən bir isimlərlə istifadə oluna bilər, həm sayılan, həm sayılmayan, həm tək, həm cəm isimlərlə istifadə oluna bilər. Aşağıdakı sözlərdə isimlər cəm halında göstərib. The dogs, some children, the evenings, these parties, two umbrellas deməli burada məsələn an umbrella sözünə diqqət etsək, orada saitlə başladığına görə en istifadə edəcəyik. Lakin bununla bitmir. Qısaca məlumat verim ki, yəni əgər ismin qarşısında, yəni düzdür, yazılışda, yəni biz onu əsasən qoyuruq, amma əsasən tələffüzə görə dəyişir. Ola bilsin ki, həmin ismin qarşısında sait gəlib, amma tələffüzdə onun qarşısında samit əlavə olunur və yaxud da əksinə samitlə başlayır, amma tələffüzdə həmin samit tələffüz olunmur said ilə tələffüz olunursa, bu halda yəni biz artiklımız ona görə istifadə edəcək. A olacaq yoxsa an olacaq, ona görə istifadə edəcəyik. E, deməli, sayıla bilən tək isimlərdən əvvəl qoyuruq. Məsələn, good bye, have a nice evening. E, sağ olun, axşamınız xeyirə qalsın. Do you need an umbrella? Sənin çətirə ehtiyacın varmı? Yəni hər hansısa bir çətirə. E, və burada deyir ki, bizə sayılan tək isimlər e, məni təkcə istifadə oluna bilməz. Yani onun ya onun qarşısında ya qeyri-müəyyən artikl olmalıdı, ya müəyyən artikl olmalıdı, ya yiyəlik əvəzliyi olmalıdı. Məsələn, She never she never wears a hat. O heç vaxt papaq taxmır. Yəni hər hansı bir papaq, məlum bir papaqdan söhbət getmir. Be careful love the dog itdən ehtiyatlı ol. Burada hər hansı bir məlum bir itdən söhbət gedir. Məsələn, həyətə daxil olmuşuq və orada it var, o da mənə deyir ki, yəni itdən ehtiyatlı ol. Həmin o məlum itdən danışır. So, what a beautiful day. Necə gözəl gündür. I have a headache. Mənim başım ağrıyır. Bədən hissələrimizdəki ağrını vurğulayarkən biz gərmələr kılından istifadə edirik. Məsələn, dişim ağrıyır. I have got a toothache. Dişim ağrıyır deyirik. Məsələn, burada bir şeyin necə olduğunu vurğulamaq üçün yaxşıdımı, pisdimi, necə bir şeydir? German dilində ql istifadə edirik. That is nice table. Qəşəng stoldur o. Cəm olduğunu deyəndə isə sadəcə s artıracaq. Those are nice chairs. Onlar qəşəng stolla stullardır da, doğrusu, stullar. Oturacaqlar. Və burada bizə deyir ki, təklən cəm isimləri müqayisə edin bir şeyin, bir əşyanın nəyisə hər hansı qrupa aid olduğunu vurğulayarkən biz "to" artiklından istifadə edirik. Məsələn deyir ki, "It bir heyvandır", yəni hər hansı bir heyvandır. "A dog is an animal", yəni it heyvanlar qrupuna daxildir də, belə deyək. Cəmdə dedikdə isə "dogs are animals", yəni hey, hey, itlər heyvandırlar. "I am an optimist", mən optimistəm, "we are optimists", burada isə cəm də istifadə edir. Tim's father is a doctor. Sənət peşə adlarının qarşısında yadınıza saxlayın mütləq və mütləq qeyri-məyən artikl istifadə olunmalıdır. Məsələn, bu cümlə belə olsaydı, Tim's father is doctor. Orda qeyri-məyən artikl istifadə etməsəydi, bu cümlə yanlış sayılır, çünki sənət peşə adlarında biz qeyri-məyən artikl istifadə etməliyik. Most of my friends are students. Dostlarımın əksəriyyəti tələbədir. Burada da yəni ki, cəmldə olduğuna görə istifadə etməyəcək. Are you a good driver? Sən yaxşı sürücüsənmi? Are they good students? Onlar yaxşı tələbədirlərmi? Jill is a really nice person. Jill həqiqətən də yaxşı adamdır. His parents are really nice people. Jill'in valideynləri həqiqətən də yaxşı insanlardır. Yalnızsa xatırlayın ki, person sözünün cəm forması kökündən dəyişir, people olur. Düzdür, biz internetdə, videolarda, filmlərdə falan rast gələ bilərik ki, məsələn, 2 nəfər, 2 şəxs deyəndə two persons deyirlər və yaxud da ki, three persons, a lot of persons falan rast gəlirik, amma bu qrammatik olaraq yanlıştır. Yəni person sözünü cümlələndirmək istəyirsinizsə, o people olacaq. Burada lovely dress Necə gözəl bir paltar. What awful oh shoes. Dəhşət, necə dəhşət ayaqqabılar. Cəm də istifadə olunursa, artikl istifadə etməyəcək. Then, ə, hə, kimdəsə nəsə varsa, bu halda gətəkdə istifadə edirik isə, o zaman qeyməyin artikl istifadə edəcək. Jack has got a long nose. Jack-in uzun bir burnu var. Yəni burada hər hansı bir məlum bir xüsusi bir növdən söhbət getmir, sadəcə uzun bir burnu var. Jack has got blue eyes. Mavi gözləri var. Gözlər cəm də olduğundan görə burada qeyrməyin artikl istifadə etməyəcəyik. Um, Burda isə bizə yenə deyir ki, sənət peşadların qarşısında uh, qeyrməyin artikl istifadə et. So Sandra is a nurse. Sandra tibbacısıdır. Və yadınızda saxlayın ki, nurse sözü ingilis dilində həm qadın cinsində, həm də kişi cinsində istifadə olunur. Yəni nurse sözü həm tibb bacısı, həm də ki tibb qardaşı deməkdir. Yəni rus dilində bildiyimiz həm medsestra, həm də ki medbrat. Hər ikisi mənasında istifadə olunur. Yəni burada my brother is a nurse belə də deyə bilərək, bu da çox düzgündür. Who like to be an English teacher? Sen ingilis dili müəllimi olmaq istərdinmi? Am English teacher. Burada article teacher sözünə görə qoyulubdur. Some sözünü istifadə edirik isimlərin qarşısında, təyinləcilərin qarşısında, yəni bir az, bir neçə deməkdir. I have seen some good films recently. Mən son zamanlar bir neçə yaxşı film izləmişəm. Sam burada bir neçə mənasına gəlsə. Some friends of mine are coming to stay at the weekend. Mənim bir neçə dostum həftə sonu qalmağa gəlirlər. I need some new sunglasses. Bir mənim e, yeni e, gün eynəklərinə ehtiyacım var. Yani a new pair of sunglasses və ya da ki bir cüt yeni gün eynəyinə ehtiyacım var. E, və deyir ki, əgər biz əşyalar haqqında ümumiyyətlə danışırıqsa, ümumi söhbət gedirsə, o zaman some istifadə etməyin. Yəni məsələn deyir, mən banan xoşlayıram. I love bananas. Yəni samban ananızdı, mən bəzi bananları xoşlayıram yoxsa ümumiyyətlə yəni ki, meyvə olaraq vurğulursunuz ki, mən bananı xoşlayıram. My aunt is a writer, she writes books. Mənim xalam yazıçıdır, o kitab yazır. Ümumiyyətlə yazıçılıqsa kitab yazır. Yəni bəzi kitabları yox, yazıcının sənəti kitab yazmaqdır. E, və bəzən deyir, samın işlənməsi ya da işlənməməsi bir məna fərqini gətirib çıxarmır. So, They are some eggs in the fridge if you're hungry. Əgər asansansa soyuducuda yumurta var və ya da bir neçə yumurta var. Um, Burda isə some children learn very quickly. Bəzi uşaqlar bəzi mənasına gəlir burada. Yəni hamısı yox, bəzi. Bəzi uşaqlar çox tez öyrənirlər, çox cəld öyrənirlər. Tomorrow there will be raining in some places, but most of the country will be dry. Sabah bəzi yerlərdə yağış olacaq, amma ölkənin əksər hissəsi də quru olacaq. Məndən sizə hava məlumatı. Daha sonra ə, yenə bu artiklların istifadə olunması. Deməli, əgər biz hər hansı bir əşya haqqında ə, ilk dəfə məlumat veririksə, ə, əşya məkânı, naqünətinə haqqında, haqqında ilk dəfə məlumat verəciksə qeyri-müəyyən artikl istifadə edirik. I have a sandwich and an apple for lunch. Gəlin artıq üçün mənim bir sandviçim və bir almam var tutaq ki məsələn siz istəyisiniz və bunu işə yolaşdırırsınız ki, hə qəlyanaltıya mənim səndevic və bir dənə almam var. Və nahar fasiləniz oldu, qəlyanaltı fasiləniz oldu. Siz səndevicdə almada yediniz və ondan bir neçə saat sonra danışırsınız. İndi yenə o haqqda məlumat verirsiniz. Artıq ikinci dəfə danışdığımız üçün o artıq məlum səndevic və məlum almaya çevrilir. Ona görə deyirsiniz ki, the sandwich wasn't very good, but the apple was nice. Cəni çox da yaxşı deyildi, amma alma, -alma yaxşı idi. Bu da artıq məlum olduğuna görə müəyyən artikl istifadə edirik. Və burada bizə deyir ki, müqayisə edəy nimunələrdə. A man and a woman were sitting opposite me. Mənnən üzbəyiz bir kişi və bir qadın otururdu. Burada ilk dəfə məlumat verir. İndi isə deyir, The man was American, but I think the woman was British. Uh, kişi amerikalı idi, amma məncə qadın britaynalı idi. We, so we when we were on holiday we stayed at a hotel. Biz tətildə olanda oteldə qaldıq. Sometimes we ate at the hotel and sometimes we went to a restaurant. Bəzən biz oteldə yedik, bəzən də restorana gedidik. Artıq otel haqqında ikinci dəfə danışdığına görə müəyyən artikl istifadə edəcək amma restoran haqqında ilk dəfə danışırdı ya, hər hansısa bir restorana, yəni ki gedir yeməyə, ona görə qeyr-məyən artikl istifadə edəcək. A, deməli xüsusi bir nəyisə vurğulayanda zəmiyən artikl istifadə edirik. Məsələn, Tim sat down on a chair. Tim oturacaqda əyləşdi, stulda əyləşdi. Sadəcə burada əyləşdiyini vurğulayırıq. Sülh olaraq hansı stulda əyləşdiyini vurğulamırıq. Amma digər nümunədə Tim sat down on the chair nearest the door. Qapının ən yaxınında olan oturacaqda əyləşdi. Burada mən məhz vurğulayıram ki, məhz hansı oturacaqda əyləşdi. Ona görə də müəyyən artikl istifadə edirik. So, Paula is looking for a job. Paula iş axtarır, yəni hər hansısa bir iş. This Paula got the job she wanted for. Burada isə deyirik ki, ə, o müraciət etdiyi işi ə, işə qəbul olundumu işə alındı mı tutaq ki bizim məlumatımız var ki o işə üçün müraciət edibdi və indi biz soruşuruq ki bəs işə alındı mı müraciət etdiyi iş üçün məlum işdən söhbət gedir have you got a car maşının varmı hər hansı bir maşın i cleaned the car yesterday dünən maşını təmizlədim Yəni öz maşınından söhbət gedir və ya hətta ki ümumiyyətlə ağlında tutduq salonu, yəni müəyyən bir maşından söhbət etdiyi üçün müəyyənatıq istifadə edirik. Və burda əşya və ya hətta ki şəxs bizə məlum olanda artikl müəyyənatıq istifadə edirik. Məsələn, tutaq ki biz otaqtayıq və mən də deyirəm ki, işığı söndürə bilərsənmi? Can you turn off the light please? Ə, məlum işıqdan söhbət gedir. Məhz bu otaqdayıq, qonaq otaqdır və mən də məhz o işıqdan, yəni ki, o işığa nəzər edirəm ki, işığı keçirə bilərsən, zəhmət olmasa. I took a taxi to the station. Vağzalə taksi ilə getdim. Vağzal məlum vağzaldan söhbət gedir. Taksi isə xüsusi olaraq deyil, yəni просто hər hansı bir taksi ilə getdim. I'd like to speak to the manager. Places. Mən zəhmət olmasa menecerlə danışmaq istəyərdim. Ağlında tutduğu, yəni ki müəyyən o menecerdən söhbət gedir. Və eyni ilə də, yəni banka gedəndə, ofisə, ə, poçta gedəndə. I got I have to go to the bank and then I'm going to the post office. Mən deyir banka getməliyəm, sonra da poçta gedəcəm. Mə, məlum bankdan söhbət gedir. Yəni o ağlında məlum bir bankı tutaraq bunu deyir, bu cümləni deyir də məlum poçtu nəzərdə tutur. A uh, sonra Caroline isn't very well. She's gone to the doctor, həkimə gedib, yəni öz həkiminə, öz həkimə. I don't like going to the dentist, mən diş həkiminə getməyə xoşlanmıram. Digər nümunəyə baxaq. I got to I I have to go to the bank today. Bu gün mən banka getməliyəm. Ağlında yəni tutduğu məlum bankdan söhbət gedir lakin digərində deyir ki Is there a bank near here? Təsəvvür edin ki, məsələn, siz ə, şəhərdəsiniz və lazımdır sizə pul köçürməsi eləmək və bunun üçün sizə hər hansı bir banka getmək lazımdır tutaq ki. Və siz deyirsiniz ki, burada yaxınlıqda bank varmı? Yəni hər hansısa bir bank, xüsusi bir bankdan söhbət getmir, məlum bir bankdan söhbət getmir. Hər hansısa biri. Ona görə də qeyrəmləyin artikldan istifadə edəcək. I do not like going to the dentist. Mən ə, diş həkiminə getməyi xoşlamıram. My sister is a dentist. Mənim bacım ə, diş həkimidir. Burada isə sənət peşə olduğuna görə biz mütləq orada qeyməyən article istifadə edirik. Əm, həftədə 1 dəfə, gündə 3 dəfə. Kilosu tutaq ki, 1 manat 50 qəpiy, məsələn ə bunlara dəyəndə deyə, də, yəni qeyrməyin atğından istifadə edirik. E, sən deyirsən ki, o ya neçə müddətdən bir gedirsən? E, Dür təxminən ayda 1 dəfə, yəni bir ayda 1 dəfə. E, bu e, kartoflar neçiyədir? 1 kilosu 1 kilosu, məsələn 1 manat 50 qəpik. Həllə deyir, gündə 8 saat işləyir və həftədə 6 gün hər hansı bir gündə 8 saat və həftədə də 6 gün bu faydalarda eger geyməyən aktiv istifadə edirik